Qobustanda sərnişin avtobusu qəzaya düşüb. Sərnişin daşıyan Mercedes Vita markalı 90XP790 nömrəli mikroavtobusun sürücüsü idarə etməyini itirərək maşını aşırıb. Hadisə nəticəsində 1996-cı il təvəllüdlü Əminə Qabulova ağır xəsarətlər alıb, ancaq əfsuslar olsun ki, onun həyatını xilas etmək mümkün olmayıb. Məlumata görə, o qaxdan nənəsinin yasından qaydırmış. Xatırladaq ki, mikroavtobusun Bakı-Zakatala istiqamətində sərnişin daşıma ilə məşğul olduğu bildirilir. Gürcüstanda azərbaycanlılar və ermənilər arasında kütləvi dava olub. Bu barədə Sputnik xəbər yayıb. Bildirilir ki, hadisə Ninotsminda bələdiyyəsinin Toriya kəndində baş verib. Davanın milli deyil, məişət zəmində baş verdiyi vurğulanıb. Belə ki, Malqaranın qonşu örüş sahəsinə girməsi ilə iki tərəf arasında münaqişə başlayıb. Hadisə ilə əlaqədar bir neçə nəfər saxlanılsa da, artıq onların hamısı buraxılıb. Hadir Rəcəbli nəvəsinə toy etməsindən danışıb. O deyib ki, burada pis bir şey yoxdur. Xəbər verdiyimiz kimi, sosial şəbəkələrdə yayılan bir video görüntüdə sabiq deputat Hadir Rəcəblinin karantin qaydalarını pozaraq nəvəsinə paytaxt restoranlarının birində toy etdiyi iddia olunub. Məsələ ilə bağlı mətbuata açıqlama verən Milli Məclisin sabiq deputatı Hadir Rəcəbli bu fikirləri səsləndirib. Stat. Uşaqlar dost xidmətindən qeydiyyatdan keçərək 10 nəfər Sea Breeze restoranda açıq havada yemək yeyiblər. 1000 nəfər adam orada çörək yeyir. Burada pis nə var axı? Nə mən özüm, nə də ailəm iştirak etməyib. Zəng et, həmin restorandan soruş. Yaxud da dostlarım Hüseyin Bala Miralamov, Eldar İbrahimovdan öyrən. Gör, kimlər olub orada. Bu qədər allahsızlıq olmaz. Mənim adımı heç yerdə çəkməyin. 150 nəfərlik toy olmayıb. Mən bugünkü jurnalistləri yaxşı tanıyıram. Siz biraz Allahdan qorxun. Allah cəzalandırır. Bunu etməyin. Səhv edib telefonu götürdüm. Daha sonra o sözlərinə belə davam edib. 2 il bundan qabaq Elgizlə şəhid ailəsinin toyunda iştirak etdiyim fotonu yayıblar. Hazırda istirahətdəyəm. Heç bir siyasətə qarışmıram. Ramiz Mehdiyevin nəvəsinin toyu ilə bağlı da heç bir çıxış etməmişəm. Daxili İşlər Nazirliyi öz qərarını verib. Bu barədə artıq nəsə demək istəmirəm. Biraz mənə imkan verin, istirahət edim. Deputat Fazil Mustafa sərt karantin rejimi ilə bağlı sərt danışıb. O deyib ki, rayonlara gediş-gəliş bərpa edilməlidir. Yalnız insanlara nəzarət gücləndirilməlidir. Qapalı məkanlarda sosial məsafə gözlənilməklə, gigiyenik normalara əməl etməklə, restoranların kafelərinin açılmasına icazə verilməlidir. Müşahidələr də göstərdi ki, hətta çoxlu sayda adamlar bir yerə yığışdığı zaman yoluxma sayı o qədər də artmır, deyə deputat bildirib. Digər tərəfdən yas və toy mərasimlərini də tənzimləmək lazımdır. 30-40 nəfəri keçməmə şərti ilə toylar keçirilsin. İlham Əliyev avqustun 24-də Biləsuvar və Saatlı rayonlarına icra başçıları təyin edib. Dövlət başçısının sərəncamı ilə Faiq Qurbətov, Biləsuvar, Elmir Bağrov isə Saatlı rayonu icra hökumətinin başçısı təyin edilib. Xatırladaq ki, Faiq Qurbətov 2018-ci ildən İctimai Televiziyanın aparat rəhbəri vəzifəsində çalışıb, Elmir Bağrov isə Dənizkənarı Bulvar İdarəsinin aparat rəhbəri olub.